Oktyabrın 23'ünde Avrupa Şurası'nın insan hukukları üzere komisarı Dunya Mijatović, Bakıda Qərbi Azərbaycan İcması Təşkilatının nümayəndələri ilə görüşdə qaçqınların, o cümlədən Ermənistandan qovulmuş azərbaycanlıların qayıdış hüququnun əhəmiyyətini başa düşdüyünü qeyd edib və bu məsələnin həllini siyasi iradə tələb etdiyini bildirib. Mijatović'in Qərbi Azərbaycanlılara dəstək verməsi neçə gündür ki, erməni mediasında geniş şəkildə müzakirə edilir. Onlar adətən erməni yönümlü komissarı Bakıda məlum ifadəni işlətməsini heç cür ona bağışlamaq istəmirlər. Bakıda olarkən Mijatović'ə Qərbi Azərbaycanlıların indiki Ermənistan ərazisindən qovulması, deportasiya edilməsi faktının çatdırılmasını həzm edə bilməyən Qolos Armeniya isə hədyanlar yağdırıb. Hətta mətbuat orqanı Mijatović'in belə bir fikir söylədiyinə şübhə ilə yanaşır. Zənn edir ki, xanım komissar bu sözü işlədə bilməz, yaxud işlətməməlidir. Əgər komissar həqiqətən də bunu deyibsə, onda o açıq şəkildə məsələdə Ermənistan rəhbərliyindən siyasi iradə gözləyir. Erməni mətbuatı Mijatović'i məsələyə bir tərəfli yanaşmaqda suçlayır və iddia edir ki, guya 1987-1990-cı illərdə Azərbaycandan 470 min erməni zorla qovulub və Mijatović onlardan da danışmalı idi. Söhbətin hansı 470 mindən getdiyi isə bizim üçün də ermənilərin özləri üçün də qaranlıq və şübhəlidir. Yenə də iftira, yenə şərləmə və yenə dezinformasiya. Budur ermənizmin mahiyyəti. Siyasi elmlər üzrə fəlsəfə doktoru, beynəlxalq münasibətlərin təhlil mərkəzinin aparıcı məsləhətçisi Mətin Məmmədli Bakı xəbərə şərhində bildirib ki, ermənilər bütün məsələlərdə olduğu kimi buna da olduqca əsassız və qeyri-rasional yanaşırlar. Onlar Azərbaycan ordusunun 19 sentyabrda keçirdiyi antiterror tədbirlərindən sonra Azərbaycan dövlətini tamamilə əsassız olaraq Qarabağda etnik təmizləmədə ittiham edirlər. Amma gerçəkdən etnik təmizləməyə öz vətənlərinə deportasiyaya məruz qalmış azərbaycanlılar haqqında beynəlxalq səviyyədə danışılanda, hansısa beynəlxalq təşkilatın nümayəndəsi haqlı mövqe bildirəndə onlar tamamilə özlərindən çıxırlar və həmin şəxsə qarşı kampaniya aparırlar. Yəni bu, ermənilərin ənənəvi yanaşması və mövqeyidir. Mijatović sadəcə faktı qeyd edib. Həqiqətən də keçən əsr 80-ci illərinin sonlarında 300 mindən çox azərbaycanlı Ermənistandan qovulub. Ondan əvvəl də bir neçə dəfə azərbaycanlılar indiki Ermənistan ərazisindən çıxarılıb, etnik təmizləməyə məruz qalıb. Sonuncu dəfə isə bu hal 1988-ci ildə baş verib. Mətin Məmmədlinin sözlərinə görə ermənilər gerçəyi görüb qiymətləndirənləri də düşmən elan edirlər. Lakin ermənilərin hayküy kampaniyasının heç bir nəticəsi olmayacaq. Ermənilərin əsassız hayküyləri nəticəsiz qalacaq, çünki Mijatović beynəlxalq hüquq normalarına uyğun olaraq mövqeyini nümayiş etdirib. Burada qeyri-adi nəsə yoxdur ki, ermənilər onu nədəsə günahlandıra bilsinlər.